deyək ki, müəllim bir balaca kiməsə zakot yazmaq üçün 5 manat alır, korrupsiyaya qarşı həbs edirdilər. Biri lift yordu, bir xəstəni yuxarı qaldırır, cibinə 1 manat qoyursan, tuturlar ki, hə, rüşvət aldın və s. var idi, bir meyillər var idi cəmiyyətdə. Nə qədər bu sosial müavinəti təyin edənlər rüşvət alırdılar insanlardan 2000, 3000, 5000, birinci qrup, ikinci qrup, üçüncü qrup, açıq bazar idi da. Açıq bazar idi, eləmi? Buna görə biz o 2000, 3000, 1500 verib əlilli yalan vətəndaşı günahlandıra bilərikmi? Mən günahlandırmıram, kim də günahlandırırsa mən onunla barışmıram, mübahisələndirirəm, gəlsin mübahis edək. Əgər Almaniya cəmiyyətini də öz başına buraxsan, vergi verməyəcək, pulsuz yaşamaq istəyəcək, işləmək istəməyəcək və s. Yəni, söhbət bu insan psixologiyasıdır. Buna təklif olunur. Bu imkan var ki, buradan ala bilsin. Bizdə də hələ bilirsiniz, bir nəyə görə qalıb, deyək, kolxoz düşüncəsi var da bizdə. Kolxoz malıdır, dağıt. Dövlət malıdır, dağıt. Ona görə ki, biz məsələ o vəzifəli şəxslərin ucbatından dövləti milliləşdirə bilmədik. Biz kolxozu milliləşdirə bilmədik, maraqlarımızı milliləşdirə bilmədik. Onun üçün də bugün də hər kəs deyir, dövlət malıdır, dağıt. Əşi, dövlətin pulu da dağıt. Dədənin pulu deyir ki, mənə vermişsən.